Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Respublika Perinatal Mərkəzinə gəldilər. Dövlətimizin başçısı və xanımı Azərbaycanın 10 milyonuncu vətəndaşının valideynləri ilə görüşdülər. Saat 0:30 radələrində. Bilirəm, birisi deyirdi bu hadisəni. Belə altında sizin həyatınızda çox əlamətlər hadisə baş vermişdir. Eyni zamanda ölkəmizin həyatında. Sizin köpəniz ölkəmizin 10 milyoncu sakinidir. Sizi təbrik edirəm. Çox sağ olun. Sağlam döyüşsün, sizi sevindirsin. Çox sağ olun. Xalqımızı sevindirsin. Bu tarixi hadisədir. Azərbaycan xalqını təbrik edirəm bu gözəl hadisə münasibəti ilə. Biz gözləmirdik ki, bizim körpəmiz 10 milyonumuz, Azərbaycanın 10 milyonumuz sakin olar. Əhalimiz artır. Yadımdadır 9 milyonuncu sakin. 2010-cu ildə dünyaya gəldi. 9 il ərzində əhalimiz 1 milyon artdı. Amma son 15 il ərzində 1.7 milyon əhali. Bu, bizim gücümüzü artırır, ölkəmizin qüdrətini artırır. Eyni zamanda onu göstərir ki, ölkəmizdə sosial-iqtisadi inkişaf gedir. Çünki əhalinin artımı birbaşa sosial vəziyyətlə bağlıdır. Mənim xəbərim yox idi. Mənə mətbuat xəbərlərinə girib oxudum, gördüm ki, sağ olun, elə ilk öncə siz təbrik etmişsiniz. Bəli, bəli. Çox sağ olun, çox minnətdarıq. Çox gəlir ki, yaşadır, bəli. Bu sizin birinci... Bəli, ilk övladınızdır, bəli. İlk? Bəli, ilk uşağınızdır. Maşallah, Allah sağ olsun. Elə ilk siz təbrik elədiyinizə görə elə adını da... Adını da sizin adınızı qoyar. Sağ olun, çox sağ olun. Siz də xeyir duasını verin. Çox sağ olun, verirəm. Çox sağ olun. Xoşbaxt olsun, sağ olun. Sənin bütün xalqımız bayram edir. Bəli, bütün ölkəmiz bayram edir. Bizə çox sevindirik, çox sevinirik. Biz də sevindik ki, şəhərimizin belə gözəl tibb ocaqlarının olmasına, Perinatal Mərkəzin direktoru Sevinc xanıma, körpənin sağlam şəkildə dünyaya gəlməsinə, Rübabə xanıma öz təşəkkürümüzü bildiririk. Bu mərkəz çoxdan fəaliyyət göstərirdi. Hətta 10 il bundan əvvəl əsaslı yenidən qurdu, təmir olundu. Bəyəndi ölkəmizin aparıcı tibb mərkəzlərindən biridir və son illərdə ölkəmizin hər bir yerində doğum evləri, doğum şöbələri, həstəxanalar tikilir. Götürmək olar mı? Bəli, bəli, götürür, buyurun. Çox sağ olun ki, gəldi yerlərdir. Bu, Həsən Ağa Mehriban Rauf qızının sertifikatıdır. Çox sağ olun. Ölkəmizin 10 milyoncu sakinidir. Çox sağ olun. Onu sizə təqdim edirəm. Çox sağ olun. Çox sağ olun. Və gözəl balanızın hesabına vəsait də köçürülür. Çox sağ olun. Allahın xeyrinə bunu istərdən istifadə edir. Çox sağ olun. Allah razı olsun. Bu da hədiyələrdir. Çox sağ olun, çox paralı. Minnətdarız da. Sağ olun, təbrik edirsiniz. Sağ olun. Sağ olun.
sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Çok sağ olun.